Rəşad yeni iştirakçı mələyi görər-görməz ona vurulub. O indi bu barədə Səmanın fikrini öyrənir. Səmadakı istəmir nəticədə pis olan mələk olsun. Həmin o şeyləri fikirləşirəm də şey, Səm Allah'a. Çünki belə pis çıxmasın, çöldə zaten çox insanlar görmüşəm, başa düşsən, hamını tanımaq olmur bir baxışdan. Təbii ki. Ona görə mən indi addım ataram, sabahsı gün elə bir şey olar ki, məsəl üçün. Düz deyib, ilk baxışına elə bir insana oxşamır. Ama yenə də insan özünü strofif qalamalıdır. Yenə əgər elə belə, yəni, bax üçündürsün. Ya da elə belə burada vaxt keçirmək üçündürsə, xalxın qızın adını bir abirəmdir. Çünki efirdə 9-11 milyon insan izləyəcək. Mən yani, istəyirəm, yaxşı olsun. Çünki efirdir bu. Ya Həmidə kimi ya da filan kəs kimi, kimsə kimi olmasın. Üzün qarasını sil. Qara yax. Həqiqətən xoşum gəlir. Xoşum gəlir, yenə deyirəm. Pis insana oxşamır. Çünki ən azından görmüşəm xasiyyətini, insanlarla münasibətini görürəm də ən azından. Ha. Yenə deyirəm, burada belədir. Yəni, danışdıqca, bir-birimizi daha yaxından tanıdıqca inanam yaxşı olar bəlkə. Yəni, bu neçə gündə ürəyibə yatıb da, iki gündə zat. Geri qalanında çocuğa. Pus ki, indi qaçır da mənlə. Səbəbini bilmirəm. Səbəbini biz qoymuruq sənin yanına. Niyə? Çünki əvvəlcə fikir və bilmək istəyirdik. Mən də fikrim budur. Ki, ha, Aysol, indi danışdım səndən. Ha, mən səbəbini də unutuyam. Ən azından danışıb bilməliyim. Ha, çünki, baxma, uşaqdır. Hani başqaları kimi üz-üzlə görməyib. Başa düşdüm. Mən istəmərəm ki, mən həqiqətən o xətrini çox istəyirəm. Yəni, istəmərəm ki, Həmidə kimi ya da kimsə kimi adı çıxsın. Düzdür, elə onun kimi də qız oxşamır, elə qız oxşamır. Ağıldır. Mən ona görə, tanımaq, insan ay, sağ ol, oxşamadığı da üçündə, ona görə də biz istəmirik ki, yəni elə bir şey olsun da. Yəni, İnşallah elə bir şey olmaz. Gəlin bazının xətrinə deyərsən. Ay, sağ ol, mən də sənə fikir və bilmək istəyirdim ki, həqiqətən ona qarşı nə fikirləşsin. İnsan danışdıqca... Ya həqiqətən mi xoşun gəlir, yoxsa bura üçün mü, yoxsa nəsə iş elətdirmək üçün mü, yoxsa nəyəsə... Güvə mən işimi görə bilmirəm. İndi aramızda dururuq. Yəni elə belə vaxt keçirmək üçün mü, ona görə bilmək istəyirdim. Yəni, çünki qızın da günahına girmədə, başa düşdüyün. Ən bir şey də, mən bir dəfə deyirəm, qarğış elədi qız mən, ayağımsın. Günahdır. Yəni, bir qızın gözyaşlarını həmişə Allah mələklər sayar.